Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Elhamdülillah ellezî cealel hamde miftahan li zikrih ve sebeben lil mezîd min fazlih ve delîlen alâ âlâihi ve azametih. Vessalâtu vesselâmu alâ abdillâhi ve resûlih ve sefîyihi ve habîbih ve hâfizi sirrih ve mübelliği risâlâtih seyyidina ve nebiyyina ve mevlânâ Ebil Gâsım el-Mustafa Muhammed. Ve ala Ali'in emiril müminin ve ala Fatıma'tı Zehra ve ala Hasan ve Hüseyin ve Ali ibn Hüseyin ve Muhammed ibn Ali ve Cafer ibn Muhammed ve Musa ibn Cafer ve Ali ibn Musa ve Muhammed ibn Ali ve Ali ibn Muhammed ve Hasan ibn Ali ve Hüccetil Kaim el Mehdi. اللهم صل على جميع الأنبياء والمرسلين والشهداء والصديقين اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات أوصيكم ونفسي بتقوى الله size ve özüme ilahi takvaya riayet etmeyi tövsiye ederim. İmam Səccad Aleyhisselam'ın Mekarimul Əxlaq duasının bəzi hissələrini tərcümə etmək istəyirəm. İmam ərz edir ki, İlahi məni təqvalların zinəti ilə zinətləndir. Təqvalıların xüsusiyyətləri məndə olsun. O hansı xüsusiyyətlərdir? Bir neçəsini sadaladıq. Biri də budur ki, buyurur və linil arikə. Və linil arikə. Linil arikə, yəni mən yumşaqlıq istəyirəm səninlə. Mülayim olum, yumşaq olum, yumşaq xasiyyət olum. Bəzi insanlar var ki, əsəb halında yaşayırlar. Heç cürdə yumşalmırlar. Acıqlı yaşayırlar həyatı, mülayim həyat tərzinə malik deyirlər, mülayim insan deyirlər. İmam dua edir ki, ilahi kömək ilə cəmaatla mehriban olun. Cəmaata qarşı mehriban olun. Qaşqabağlı, acıqlı üzlü olmayayım insanlarla. Hədisdə var, ən pis adam o adamdır ki, cəmaat onun şərindən amanda qalmaq üçün onunla münasibət qurur. Adam var, deyirlər, sən Allah, bunun xatası bizdən uzaq olsun, üzünə gülün ki, çıxsın, geçsin. Buna bir təhər yola verək də bunu yaşasın. Adam var, deyir, öləndə yer rahat olar. Cəmaat deyir, şükür Allaha canımız qutardı. Bu belə bir insan. İmam buyurur ki, mənə kömək elə ki, mən mülayim adam olum, xoş əxlaq adam olum, mehriban insan olum. Və hifzil cənah. Cənah qanad deməkdir. Yəni, qanadım yanımda olsun. Bu nəyə işarədir? Yəni, təvazökar olum. Quş görürsən, yerə inəndə qanadını yanına salar. Yəni, göyə qalxmayayım, göylə getməyim. Təvazökar insan olum. Təkəbbürlər haqqında Quran danışır. Neçə yerdə Quran elə bil ki, birini ələ salır. Belə tərzdə danışır. İnnəkə lən təxriqəl ərz. Buyurur, yeri deşməyəcəksən ki, elə yol gedirsən ki, elə bil ayağınla yeri deşəcəksən, elə bil başınla göyə qalxacaqsan, elə yol get ki, insan kimi gəz. Ayağı yerə bərk sırtmaqla, özü göyə qaldırmaqla nəsə eləməyəcəksən heç kəs özündən başqa. Təvazökar yol get. Hədisdə var, birinin ürəyində bir zərrə təkəbbür olsa, o təmizlənməmiş zənnətə getməz. Bütün ixtilaflar təkəbbürə görədir. Güzəşt olmayanda mən, hamı mən deyəndə dava düşür. Ailələrdə ixtilaflar, qadın deyir mən, kişi deyir mən, qadın deyir mən, kişi deyir mən. Cəmiyyətdə ixtilaflar, dindarların içində ixtilaflar, bütün ixtilafların köşünə bax, mən deyənir. Mən deyən olsun, mən. Bədbəxt edirlər insanlar özlərini. Təkəbbür ən əsas xəstəliklərdən biridir. Odur ki, buyurur, təvazökarlıq istəyirəm səndən. Təvazökarlıq istəyirəm. Bir görsəm mövqeyinə görə, biri elminə görə. Adam var, bir yerə işə təyin edirlər, təyin olunan gün dəyişir. Mən görmüşəm belə insan. Bir şey ki, kənardan mənə nəsə hörmətə mindirdi, mən görə nə zəif adamam ki, mənə ziynət verən oturduğum stoldur. O ki, mənim ayağımın altındadır, o mənə qiymət verir. Ona görə də sabah o vəzifədən çıxandan sonra əzilir.
Amma o adam ki o şeyleri özünə iftihar bilmir, elə həmin adam olur. İşdə də, işdə olmasa da, işdəsə də, işdəməsə də. Mən filan yerdə işləyirəm, hörmət gözləyim, təkəbbürlə gəzim, ya mənim filan qədər elmim var. Hər hansı bir şeyə insan təkəbbür eləsə, onu itirəndə zəlil olacaq. Mütləq zəlil olacaq. Və husn-i-sirə. Husn-i-sirə nədir? Yəni, belə deyək də, sevimli olum, cəmaatla yaxşı davranım. Cəmaatdan özümü ayırmayım. Deməyim, mən deyəndir. Cəmaatla səmimi davranın. Bir dənə ayə var Quranda, maraqlı ayədir. Peyğəmbərdən üstün adam yoxdur. Allahın rəsuludur. Ma yəntiqu anil həva özündən danışmaz. İn huva illa vəhyun yuha. O danışdığı söz Allah sözüdür. O peyğəmbər ki, ona haq nazil olub, mütləq olaraq haq yoldadır, müşriklərlə danışır. Quran ayəsi də oxuyuram. Buyurur, inna av iyyakum. Sözə baxın. İnna av iyyakum. Ya biz, ya siz. Lə'alə hudən av fi zəlal. Ya biz doğru yolda yox, ya siz doğru yoldasınız. Müşriklərə deyir. O peyğəmbər ki, mütləq haqdır. O müşriklər ki, mütləq batildir. Bütə ibadət edirlər. Demir, mən düzəm, haqqam. Deyir, ya biz doğruyuq, ya siz. Gəlin, oturaq, danışaq görək kim haqdır. Oturaq, müzakirə eləyək, mübahisə eləyək, bəhs eləyək, elmi şəkildə araşdıraq görək, bütə ibadət düzdür, ya tək olan Allaha. Amma bugün hamı özünü düz bilir. Mən getdiyim yol düzdür, qalanları batil adamlardır. Mən həqiqi möminəm, mənim başımda olanlar həqiqi mömindir, cəmaat qorxaq mömindir, cəmaat zəif mömindir. Allahın rəsulu, Allahın peyğəmbəri Quran buyurur, deyir, onlara deyir ki, ya siz, ya biz. Ya biz hidayətdəyik, ya siz hidayətdəsiniz. Ya biz zəlalətdəyik, ya siz zəlalətdəsiniz. Gəlin, oturaq, müzakirə eləyək. Gəlin, danışaq, haqqı müəyyən eləyək. Yoxsa yox, mən deyənəm, mən deyəndir, məndən başqa heç kəsin söz danışmağa haqqı yoxdur. Bir də birdən öz fikrini haradasa, nəyəsə münasibətini bildirsə, o batildir, o azğındır. Bu din məntiqidir. Bu din tərzi təfəkkürüdür. Adam var, deyir, heç kəsə haqqımı halal eləməyəcəm. Biri qeybətim eləsə, siratda yapışacam yaxasından. Amma sən belə deyirsən, hamıya haqqımı halal elədim. Kim nə danışır, danışsın. İlahi, qiyamətdə mən heç kəsdən heç nə istəmirəm. İndidən bağışlamışam hamısını. Allah buyurur, məyər istəmirsiniz ki, Allah sizi bağışlasın, o zaman bağışlayın cəmaatı. Ondan sonra buyurur, və sukunur rih. Rih qudrət deməkdir, Quranda işlənib. Təzhəbə rihukum. Buyurur, ixtilaf eləməyin, Quran müsəlmanlara müraciətdir. Bir-birinizdən çəkişməyin ki, təzhəbə rihukum, qudrətiniz zəifləyər. Enerjinizi bir-birinizə sərf eləməyin, bir-birinizdən mübarizəyə sərf eləməyin. O enerji ki, ona sərf eləyirsiniz, sizi zəiflədəcək, siz zəlil olacaqsınız. Rih qudrət deməkdir. Buyurur ki, mən istəyirəm səndən ki, qudrətə çatanda qudrətdən suistifadə eləməyim. O barədə danışmaq istəmirəm, keçmişdə danışmışıq. Və tibil müxaliqə və gözəl əxlaqa sahib olun. Güzəşt əhli olun. Hamamda çimir İmam Rıza əleyhissalam. O vaxt ümumi hamamlarda olar. Bir nəfər oturub İmam Rızanı tanımır. Deyir, bu kisəni götür belimə çək. İmama deyir, özə bu tərzdə. Götür biraz belimi kisələ. İmam götürür, başlayır belini kisələməyə. Birdən biri daxil olur, salam yəbnə Rəsulallah, danışır imamdan, hörmət edir, deyir, bu kimdir? İmam Rızadır, Əli ibn-i Musadır. Deyir, ağa, çox üzr istəyirəm, bağışlayın, mən tanımamışam, sizi bilməmişəm, kimsiz, deyir, olmaz. Axıra qədər gərək işimi kamil yerinə yetirim, axıra qədər. Ondan əl çəkmir. O oturur, imam onun belinə kisə çəkir. Pislə, yaxşı ilə, haqla, batillə, səhvlə, düzlə, hamı ilə mehriban olmağa dəvət edir din. Dinin zülmə qarşı mübarizə konsepsiyası da qaynağı mərhəmətdir. İnsanlara sevgidən kiminənsə düşmən olursan, yoxsa sənin heç kəsdən şəxsi davan yoxdur.
Firavundan o yana yox idi ki, Allah Musa ilə Harunu göndərəndə deyib, qula lahu qawlan layyina, onunla mehriban danışın. Firavunun yanına göndərəndə. Qula lahu qawlan layyina, ona xoş söz danışın, mehriban danışın, onu azlamayın, onu sərt danışmayın. Mehriban tərzdə onu dinə dəvət edin. Yumşaq sözlə. Cəmaat pis ola bilər. Bugün pisdir, amma yezitdir cəmaat. Cəmaat bilməməzlikdən bəzən səhv eləyir. Bəzən görürsən, nəsə səni düz başa düşmür. Sən nəsə danışırsan, elə bilir ki, nəsə mənfəətin var. Çünki öyrəşməyib, görür ki, elə hamı mənfəət güdür, elə bilir ki, din adından danışan da nəsə güdməlidir. Çünki din adından danışanlar da var axı, gözü cəmaatın cibindədir. Danışır bir gözü cibindədir ki, minbər də olub bir gəlir vasitəsi bəzi insanlar üçün. Cəmaat da çaşbaş düşür, başa düşmür. Sən elə bilmə ki, o sənə səhv münasibətdədirsə, o deməkdir ki, o pis adamdır. O başa düşməyib. Sən xoş əxlaqınla onu dinə dəvət elə. Allah Quranda buyurur ki, heç bir peyğəmbər olmadı ki, onu məsxər eləməsinlər. Hamısını ələ saldılar, hamısını istisnasız. Dedilər, güldülər, başına kül tökdülər, torpaq tökdülər, acı-acı sözlər. Nə qalmadı eləmədilər. Peyğəmbər bir dəfə narahat oldu. Peyğəmbər öz işini davam eləyirdi. Təvazökarlığı ilə, xoş əxlaqla. Hədis var ki, xoş əxlaqla dinə gələnlərin sayı əqidə ilə gələnlərdən daha çoxdur. Cəmaatın hamısı təhlil eləyib dinə gəlmir. Cəmaat bir dənə dindar istəyir görsün ki, din bu insanı hansısa bir dəyərə mindirib. Bu kifayət eləyir. Sonra gəlir, hə, söhbət eşidir, moizə eşidir, elm öyrənir. O sonraki mərhələdir. Birinci mərhələ elmdir. Birinci mərhələ bir adam görməlidir ki, onu görəndə gözü işıqlansın. Düşün, bu nəsə qəribə adamdır, bu adı adamdır. Hanı belə adam? Hanı belə adam ki, cəmaat görəndə desin, bu nə gözəl mehriban adamdır. Bundan rəhmət yağır. Bu məni ata-anamdan daha çox sevir. Belə bir insan yoxdur. Azdır. Yoxdur demək biraz cəsarət olar. Çox azdır. Olduqca azdır. Peyğəmbər Səfa dağına çıxıb ilk dəvətini eləyəndə demədi Allah. Dedi, məni tanıyırsınız? Özündən başladı. Məni tanıyırsınız? Öz əxlaqını qabartdı. Desəm, dağın dalından düşmən gəlir, inanarsınız, dedilər, bəli, səndən yalan eşitməmişik. Odur ki, deyirəm sizə, Allaha iman gətirin, tək olan Allahın elçisiyəm. Əvvəl özündən başladı, elmi dəlillə başlamadı, dedi, məni tanıyırsınız, yəni öz əxlaqını qabartdı. Bugün elə insanlar lazımdır cəmaatisində ki, cəmaat onu görən kimi görsün, yox, bu qeyri-adı adamdır. Bundan başqa hava gəlir, bu mən gördüyüm adamlardandır. Qeyri-adi insandır bu, mərhəmət sahibidir. Bu vasitə ilə insanlar dinə gəlir. Kifayət qədər misallar var. Əl-əl-əssalam o əzəməti ilə evinə qonaq gəlir, qəmbər gəlir onun əlini yumağa, bir yerindən qalxdı, aldı onun əlindən suyu, gəldi əlinə tökdü, dedi, qonağımdır, özüm xidmət eləyəcəm. Oğlu ilə kişiydi, bir kişiydi, bir oğlu idi. Oğlunun da əlin yumağa növbət çatanda verdi İmam Həsənə, dedi, oğlunun da əlin sən yu. Tək oğlu gəlsəydi, qonaq özüm yuyardım. Amma ata ilə oğul arasında gərək fərq qoyasan deyə, onun da əlini sən yu. Bu qədər incəliyə qədər diqqət eləyirdilər. Nə qədər insan belə müsəlman oldu. Bir yahudi ilə yol gedir, əl-əl-əssalam. Yol gəlir, yol ayrıcına çatırlar. Həzrət Əlinin yolu, məsələn, sağadı bunun yolu, məsələn, soladı, məsələn, bunun yolu sağa və yaxud əksinə. Yol ayrılır. Bu yahudi görür ki, əvvəldən bilirdən, məsələn, bu gedir Mədinə istiqamətinə, bu gedir, məsələn, başqa istiqamət. Bilir ki, yol ayrılıb. Gedir onun yolu ilə biraz. Neçə addım gedir bu, deyir, bəs siz başqa istiqamətə getməlidiniz. Deyir, mənim dinim, mənim peyğəmbərim mənə öyrədib ki, bir insanla yol yoldaşı oldunsa, onun sənin boynunda haqqı var. O haqlardan biri, ən kiçiyi budur ki, gərək onu neçə addım yola salasan gedəndə. Odur ki, mən dinimin mənim boynuma qoyduğu vəzifəyə əməl eləyirəm. O yahudi diyanır, deyir, bu nə dindir, məni də tanış elə. Elə oradaca İslamı qəbul eləyir. Ona elmi mətləb danışmır. Allahın varlığına dəlil gətirmir. Saatlarla moizə eləmir. Bir dənə əməl kifayətdir ki, bir insan dəyişsin. Və dəyişsin ona görə yox ki, məscidimizdə adam çoxalsın, tərəfdarlarımız çoxalsın. Dəyişsin ona görə ki, xoşbəxt olsun özü.
Hansısa bir hesablamaya göre yok. Ki sayımız çok olsun, nemli. Say çoxluğu mühümdür. İnsan xoşbəxt olsun. Bir dənə adam oddan nicat tapsın. Bak bu dərdlə insan yaşaya. İnsanın en büyük dərdi bu ola ki, kimlərə sən nədənsə cəhənnəm odundan, əzabdan nicat versin. Bədbəxtlikdən xoşbəxtliyə çıxartsın. Və təvazökarlıq fəzilətli insanların ən əsas xüsusiyyətidir. İstəyirsən imtihan eləyəsən birini görəsən bu necə adamdır, birinci bax ona, gör onda təvazökarlıq varsa o fəzilətli adamdır. Yəni fəzilətlinin bir şərtidir. Təkəbbürlə gəzirsə o boş sözdür. Peyğəmbəri imtihan eləmək istəyəndə belə eləyirdilər. Hatəm-i Tayinin qızı, Hatəm-i Tayin səxavətli müşriklərdən biridir. Amma səxavətdə, fəzilətdə məşhur idi. Əsir düşüb Peyğəmbərə. Əl-Əleyhisselam onu öyrətdi. Qəribə işləri var. Gəldi, öyrətdi o qızı, o əsirdi. Dedi, getdinəm Peyğəmbərə ki, mən Hatəm-i Tayinin qızıyam. Peyğəmbər məcidə gedəndə, dedi, heç bilirsən mən kimin qızıyam? Fəzilətdə ad çıxartmış Hatəm-i Tayinin qızıyam. Peyğəmbər de bunu azad eləyin. Atası müşrik də olsa səxavətli adam idi, fəzilətli adam idi. Bunu göndərdi, dedi, hətta yanında bir dəstə adamla göndərdi, bu qayıtdı, gəldi. Bir qardaşı var idi. Qardaşına dedi ki, ay qardaş, sən get, qayıt Mədinəyə. Bu adam ya Peyğəmbərdir, ya şahdır. Əgər Peyğəmbərdirsə iman gətirərsən, şahdırsa, sən də ona xidmət elə, yanında bir vəzirdən, vəkildən bir iş alarsan, dünyanın abad olar. O deyir, gəldi, Peyğəmbəri gözlədi məsciddə. Özü sonra danışır. Deyir, məsciddən Peyğəmbər çıxdı, bir qoca arvad, bədəvi çöl ərəbi. Gəldi, yolun kəsti Peyğəmbərin, neçə dənə sual verir, söz danışır, danışır, qutarmır sözünü. Mən baxıram, deyir, bunun üzünə görürəm, bir zərrə qədər narahatçılıq yoxdur. Səbirlə qulaq asır, sualına cavab verir, təzdən dayanır, o təzdən soruşur, bu təzdən. Nə neçə, bəlkə nə, bəlkə də nə müddət çəksir. Bu, üzüm turşutmadı ona. Deyim, mən dedim ki, yox, bu şahdır. Şah belə eləməzdi heç vaxt. Şahın səbri haradaydı onunla danışsın. Deyir, gəldim, dedim, mən gəlmişəm sizinlə tanış olan filan. Dedi, gedə evimizə. Evlərinə daxil oldum, deyir, bir həsri vardı. Həsri mənim altıma qoydu, özü quru yerin üstündə oturdu. Dedim, hə, bu elə Peyğəmbərdir. Bu Peyğəmbərə xas xüsusiyyətdir. Bu başqa adamlarda olmaz. Oturdum, dedim, məni dininlə tanış elə. Biraz danışdı və o iman gətirdi, oldu müsəlman. Əxlaqla, geniş ürəklə, xoş əxlaqla, mehribansılıqla, mərhəmətlə din qabağa gedir. Din qabağa gedir bu mənada ki, din insanları xoşbəxt edir, insanları saadətə çatdırır və şükür olsun, yəni belə deyək də, xoş o kəsin halına ki, bir adam onun əli ilə hidayət olsun. Hədisdə var, kimin əli ilə bir adam oddan qutara cənnətə gedər, kimin vasitəsində bircə adam qiyamət günü o məhşərə gələndə hədis buyurur ki, peyğəmbərlər və şəhidlər onun ayağına durub ona hörmət eləyəcəklər, onu ehtiramla qarşılayacaqlar. O kəslər ki, əxlaq və davranışı ilə cəmaatı azğınlıqdan hidayətə yönəltdilər. Allahümme inna nes'aluke ve ned'uke bismikel azimil a'zam el a'azzil ecellil ekrem ve bil Hüseyni ya Allah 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 ya Allah. İlahi əllərimizi naümid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi qəbr evinə aparma. Xəstələrimizə xüsusən nəzərdə olan xəstələrə şifaya acil mərhəmət elə. Ölənlərimizə rəhmət, qalanlarımıza haqqa hidayət elə. Qarşıdan gələn Məhərrəm ayının feyzindən, Aşura feyzindən bizi binəsib eləmə. Bizi İmam Hüseyn ağanın həqiqi əzadarlarından qərar ver. Bu məclisdə iştirak edənlərin ürəklərində nə dərdləri var, nə hacətləri var. Səni and verirəm bu cümə gününün hörmətinə, hamımızın hacətlərimizi rəva elə.